అవన్నీ చాలా చేసింది. Biraz yaxınlaşın, götürə bilmirəm, ey sizi. Bura baxın, ay qızlar. Rəfi gedir, çarpışı, rəfi gedir, rəfi gedir. Allah hər bir şəhidimizə rəhmət eləsin. Bu gün şəhidlərimizin uğrunda biz parad edirik. Bundan sonra neçə-neçə taliflər, neçə-neçə qəzənfərlər, Xudayarlar, poladlar olacaq. Bundan sonra neçə insan öz övladına, gələcək övladına şəhidlərimizin, öz qəhrəmanlarımızın adını verəcək. Biz onlarla fəxr edirik. Onlar daima ölməz, yaşayan, hər birinin ruhu qarşısında baş əyir.